Ha, yenə deyirəm, salam əleyküm, hamın hər vaxtı xeyir olsun. And olsun, and olsun bizi yaradana Bakı şəhərində qaşın, gözün, nə bilim özün belə qadın kimi aparanlardan görsəm, Bakı şəhərində baba balta ilə gəzirəm, baba altı ilə. La metro deyəm, yəni belə də nəzərimə də deyir. Həmən o qaşın, gözün, alanın başın kəsməsən adam deyirəm.